بابا نجيك نزور يا بابا. Karşınızda bugün de sevdiğiniz konaklarla, məhz sizin istediğiniz konaklarla karşınızda olacağız. Ekranlara yakın eyleşin. Neler olacak, neler yaşanacak bugün günaylı günde, hem de faydalı olmaya çalışacağız. Çoktan menden istediğiniz bir konak var idi. O konak ki, operatörümüz gel dalınca. O konak ki, hansı ki ana olmaya hazırlaşır. Ve birazdan demek olar, bilmirəm indi onu ne zamana kimi görəcək. Ama ne kadar fürsətdir, mən onu dəvət eləmişəm. Bugün bizlə beraber olacaq, ekrana yaxın əyləşin. Əslində ona çoxlu sürprizlər də hazırlamışam. Ve sizə də faydalı olacaq insanları da dəvət eləmişəm. Ona göre bugün süfrəmizi belə bəzəmişəm. Yenə də sağ olsun bizim dəyərli komandamız. Var olsunlar. Baxın, görün nə gözəl süfrə açmışıq bərabər. Və təbii ki, arzuluyuram hər kəsin süfrələri hər zaman ruzulu, bərəkətli, bol olsun inşallah. Qarşıdan bayramlar gəlir. İnşallah növbəti həftəyə düşür də Qurban bayramı səhv eləmirəmsə. Ayın neçəsi də yox deyəsən o bir həftəyə düşür. İnşallah bayram günlərini də bərabər qeyd eləyəcəyik və bu yay boyu canlı-canlı qarşınızda olacaq günaylı gündə. Qarşılayaq mı qonağımızı? Öz elə belə gəlmir ha. Musiqisi ilə bərabər elə ilk ifasını səsləndirərək gəlir. Günü gündən gözəlləşən öz qızımızdır. Aysunumuzdur. Gəl. We'll be right back.
zaman yanında olsun. Hoş geldin Aysun. Allah çətin gün heç kəsə göstərməsin. Amin. O dostlar atan günü, çətin günlər yaşamayasan. Amma insanın elə həyat yoldaşı yaxşı olanda ona ən gözəl dost olur. Olur olsun bəsdir. Hər zaman. Həm dostundur, həm sirdaşındır. Bəli. Rəqs eləyir, deyirəm, Aysun, sən Allah yavaş, sən Allah yavaş, sözün qalmışsa səndə. Söhbət işarəsindədir. Mən səhnədə mahnı falan olanda özümdən çıxıram da, özündən asıdır. Elə bir unutdun, bir anlıq. Amma. O məsələ. Biləkən qalanda, biraz çox gezəndə. İndi biləkən bir mərtəbə qalxmışam, bildim. Hə, onu qalxanda. Ondan sonra evdə biraz çox iş görəndə həmişə deyirəm ki, ay Allah öldüm, ay Allah öldüm. Sənin bu vəziyyətdə kim işlədir? İndi yoldaşım baxıb deyəcək, bəy evdə ölürdün, orada nə yətər oynayırsan. Yoldaşım Bakıdadır hal-hazırda. Hə, Bakıdadır yoldaşım. Hə, onda bizi izləyir. İzləyir. Və deyir, indi xanımıma yaxşı baxın, narahat olmayın, mən onun yerinə... Eşək yiyib içmək var. Bəli, hər şey var, hamısını yiyəcəksən. Onsuz da bilirəm, sən o dəqiqə öz çəkinə qayıdacaqsan. Hal-hazırda 10-12 kilo çəki almışam, düzdür. Amma mən Pərvin xanım deyir ki, bu şişdir, keçəcək həmən dəqiqə. Hər kəs də normaldır, niyə uzağa getdin? Buralarda yerləşərdin ki, dedim, yaxın olasan, gəl buraya, buradan əyləş. Yeməklərə yaxın ol, qəşən çay dəmlədim, qoy bir dənə çayımız özünü tutsun, süzəcəm sənin üçün. Əslində, mən 18 kiloqram artmışdım, yəni normanın aşağı həddi olaraq 18 kiloqram idi, sən 12, hələ var da var, 2 ay var, yəqin ki, artacaq. Amma son aylar gözləmək lazımdır ki, çəki çox artmasın. Mənirə tam tərsi olub, mən ümumiyyətlə bu 7 ayda heç nə yemirdim. İndi iştahlanmışam. Əla, onda ürəyin nə istəyir? Götür, indi mən gələrəm sənə çay süzməyə. Baxaq görə gələnlərimiz kimdir? Bir də unutmadan onu söyləyim ki, qaynar xəttimiz aktivdir, əzizlərim. Bax, neçə vaxtı deyirdiniz ki, Aysunu çağır, Aysunu çağır, çağırmışam. Digər qonaqlarımızı da sizin istəyinizlə dəvət eləmişəm. Bugün hamısını görəcəksiniz və faydalı qonaqlarımız da olacaq. Hətta artıq tamaşaçılarımız telefon xəttində gözləyirlər. Elə gəl onları gözlətməyə, alo söyləyək. Alo. Alo, salam. Aycan, salam. Necəsiniz? Mən yaxşıyam, Fira xanım. Siz necəsiniz? Yaxşıq, çox sağ olun. Fira Firəngizdir, yoxsa? Firəngiz. Ay, nə gözəl. Sevirəm Firəngiz adını. Çox gözəl addır. Dəyərli sənətkarımız Firəngiz Mütəllimovanı da burdan salamlayıram. Buyurun, eşidirik sizi. Aycan, salam deyirəm sizləri. Aycan xanım salamlayırıq. Qonaqlarım salamlayırıq. Mikrofonu götürsən də de. Çox sağ olun. Mən də hər birinizi salamlayıram, öpürəm sizi. Xaçmazdan zəng vurub xanım. Anamın ad günüdür. Ay, nə gözəl. Onu təbrik edirəm, 100 yaşasın. Amin. Biz də təbriklərə qoşuluruq. Çox sağ olun. Uzun sağlam ömür arzu edirəm ananıza. Çox sağ olun. Günay xanım, qızımız idmançıdır. Azərbaycan üzrə üçüncüyə tutubuz, iki dəfə tutur. İstəyək ki, sizin qonağınız olsun müəllimi ilə. Mütləq, dəvət eləyirəm sizi, gəlin. Mən onsuz da demişəm ki, kimin nə bacarığı varsa, gəlsinlər gün aylı günə. Əlaqə saxlayacam sizdən, çünki telefon nömrələriniz bizdə qeydə alınır. Dəvət eləyəcəm, ananız toyuda xanımı da təbrik eləyirəm. İnşallah balalarının, nəvələrinin hər zaman xoş günlərini görməyi nəsib olsun inşallah. İnşallah. Öpürəm sizi. Çox sağ olun. Öpürəm, dəvət eləyəcəm, söz verirəm. Gələnimiz var. Əslində bu xanım həm tamaşaçılar üçün faydalı olacaq, həm də Aysun xanıma bir sürpriz olacaq. Xoş gəldiniz Rəna xanım. Çox sağ olun. Öpürəm sizi. Minnətdaram. Bizim Rəna xanım motivatordur. Sağ olun. Dəyərli xalq artistimiz, sənətkarımız Aygün Kazımovanın motivatorudur. Mən onun sayəsində tanımışam. Günay xanım. Aycan. Qeyd eləmək istəyirəm ki, Aysun xanım da həm salamlayıram, həm də belə deyim, ana olmağım münasibəti ilə də təbrik edirəm. Günay xanım, mən istəyirəm əyləşməmişdən qabaq əhval-ruhiyyəmizi biraz yaxşı eləmək üçün, bizə baxan tamaşaçılara bir affirmasiya istəyirəm. Ümumiyyətlə, hər birimiz bərabər bunu edə bilərik. Çox qəşəng olar. Gəlin, hər birimiz bərabər söyləyək. Biz də qoşula bilərik sizə. Bəli, əlbəttə ki, hər birimiz və hətta ekran qarşısında oturan tamaşaçılar da bunu məhz bugün yox, hər gün. Bəli, ayaq üstə detaylar oturan vəziyyətdə də edmək olar. Yerindən qalxır, bilirəm, çay içirsiniz, bizi izləyirsiniz. Mən sizə bir də qeyd edeyim ki, enerji bilirsiniz də, daha çox insanlar bizə qoşulanda o enerji alışverişi daha aktiv olur. Ona görə belə proqramlar olanda, meditasiya eləyəndə çoxlu insanlar toplanır. Bəli, buna görə də hər kəsi dəvət edirik, çünki burada hər kəsin bir payı olur. Gəlin, qeyd edək ki, mən xoşbəxtəm. Bə
Davam edirik. Aysun da mikrofon. Aysun bizi reklam arası şoka salıb. Deməli, nə aldın onun sayəsində? Sizə də öyrədəcəyik bugün. Evimi almışam, maşınımı almışam, torpaq almışam. Maşallah. Tamamilə doğrudur və bu yanlış deyil. Yəni insan öz düşüncəsi tərsin. Məsələ nədir bilsəz? Yəni burada pul söhbəti getmir ha. Yəni puldan, qazancdan söhbət getmir. Yəni onu eləyən kimi aldın? Belə deyim də, iyun ayında başladım yazmağa, sentyabrda həll elədim. Nəyi yazdın? Necə yazdın? Nədə yazdı? Yazmışdım ki, sentyabrda ev aldım, maşın aldım. Sentyabrda olmuş kimi qeyd edirəm. Mən sənə bir dənə təzə bloknot verəcəm. Qırmızı qələm və sadə qələm hazırlayın. Birazdan o haqda danışacağıq. Qırmızı qələm, sadə qələm, bir də təzə bloknot olmalıdır əlinizdə. Birazdan danışacağıq, amma mən istəyirəm qaldığımız yerdən davam eləyək. Rəna xanım bizim motivatorumuz. Sizə əhval ruhiyyə verən, depressiyada olarkən və yaxud da bilmirəm, bir gərginliyiniz olan zaman onu üzərinizdən atmağı öyrədəcək. Affirmasiyaları qeyd elədik və ona qayıtmaq istəyirəm ki, həqiqətən də bizim düşüncələrimiz aktiv bir enerji daşıyır və kainata nə ötürürüksə onu da əldə edirik. Buna görə də hər zaman mən xoşbəxtəm, mən sevgi doluyam, mən sağlamam, mən getdiyim hər yerdə şansı, uğuru, ruzu bərəkəti özümə cəlb edirəm və bu hər zaman belədir. Hər zaman belədir. Qısa olaraq bunu hər gün səhər, hər gün səhər təkrarlasaz və 21 gün ərzində inanın ki, bu bir yəni sizin beyninizdə, zihninizdə avtomatlaşır və siz həqiqətən də göndərdiyiniz kainata enerjini əldə edirsiniz və bunu qeyd edim, yazaraq da həyata keçirmək olur. Amma üzr istəyirəm, Rəna xanım, ola bilər ki, mənim kimi bu məsələləri bilməyən insanlar var, mən də bu haqda biraz oxumuşam, mütaliə etmişəm. Demək olmaz ki, mən xoşbəxt olacam. Siz artıq olacam deməklə özünüzdən həmin o xoşbəxtliyi uzaqlaşdırmış olursunuz. Siz deməlisiniz ki, mən artıq xoşbəxtəm, mən artıq sağlamam, mən istədiklərimə nail olmuşam. Tamamilə doğrudur, çünki artıq indiki zamanda danışmalısınız. Kainatda belə deyim, mag-məq şəkilçisi yoxdur. Mən əvvəlki verilişlərdə də qeyd etmişdim, anda yaşayırıq. Bu an burada qeyd elədiyimiz bizim gələcəyimizi yazır. Bu an var. Yəni, bu andan nə geri, nə o yanı unudur. Xoşbəxtəmsə deyirsinizsə, sağlamamsa deyiriksə, yəni ondan o tərəfəsi ola bilməz. Baxın, limonu görmürük, düzdür hal-hazırda. Mən sağlamam, mənim səsim yerindədir. Alça görmürük, amma dəfələrlə limon, alça dedikcə bizim boğazımızın tellərində xüsusi bir belə turşuluq yaranır. Bir meyvə var, onun adını çəkmə. Başımıza iş sağlıq. Sağalmışam da onda. Sağalmışam, uşa yiyirəm də. Nə danışırsan? Valla. Uşaqlar, mən sizə nəyə danışım? Uzun illər bundan əvvəl. Aysun bizim evdə qonaq olanda çox təsadüfən yanında bilsəz hansı meyvənin adını çəkdi. Şəftalı. Şəftalı. Şaftalı dedim, bu qız nə günə qaldı? Pörtdüm də, yadındadır, qıpqırmızı pörtdüm. Və elə verilişin içində başladı qaşınmağa. Biz bir saat onu özünə gətirə bilmədik. Mən şoka düşdüm ki, yəni belə bir şey ola bilərmi? O nə idi bəs? O... Tik deyirlər səhv etmirəmsə, məndə psixoloji idi və bunu açdım da mən onu. Hər insanın içində bir qorxu var da, o qorxunu açmalısan. Misal üçün, mənim hündürlük qorxum yoxdur, mənim qapalı yer qorxum falan yoxdur. Məsə, hansı fobiyan var? Fobiya olaraq, hansı fobiya səndə? Mən havasız qala bilmirəm. Məsələn, mən hər zaman elə bilirəm ki, mənim iraq-iraq-iraq-iraq elə düşünürəm ki, mən dənizdən çox qorxuram, çünki 3 dəfə boğulmuşam. Allah qorxsun. Mən məsələn, çox qorxuram, dənizdən çox qorxuram. Su altına girəmərəm, nəfəs ala bilməsəm, ürəyim sıxılır. Onda sən dalğıcdan heç girməmsən. Üstünə getsin. Üzərinə getməyə inşallah. Əslində, Rəna xanım bunda da kömək ola bilər. Rəna xanım, bir dənə nəfəs eləyək, nəfəs forması eləyək ki, tamaşaçılar da bizlə bərabər eləsin. Növbəti qonağımızı qarşılayacağım. Onu da sizin istəyinizlə dəvət etmişəm. Nəfəs formamızı qeyd edim ki, həyəcanlı olanda, stresli olanda biz diafragma ilə unuduruq nəfəs almağı. Və bunun üçün diafragmanı şişdirməyimiz lazımdır. Biz əlimizi qoyuruq diafragmanın üzərinə. Burnumuzla nəfəsimizi alanda əlimiz şişməlidir.
Bəli, bəli. Diafraqmamızı doldurmalıyıq və ağzımızla nəfəsimizi buraxmalıyıq. 4-ə qədər sayaraq, yəni buraxmalıyıq. 1, 2, 3, 4 deyərək ağzımızla həmin nəfəsi buraxırıq. Və bunu bir neçə müddət eləmək lazımdır. Bir də deyin onu, mən başa düşmədim. Bu qarın nə vaxt şişməlidir? Aha. Burnunuzla nəfəs alanda, aha, mən üzr istəyirəm. Baxın, əlinizi sinənizə qoyun. Bax belə. İndi burnunuzla nəfəs alın. Hı-hı. Və qarnınızı, diafraqmanızı şişdirin. Sinənizdə yoxdur. Qarnınızla nəfəs alın. Bu sağlamlığı üçün də çox önəmlidir. Qadın sağlamlığı üçün də çox önəmlidir. Zəhmət olmasa baxın, burnunuzla nəfəs alın. Buranı şişdirməyin, buranı şişdirin. Qarnınızı qabağa verin. Baxın, qarın şişir o zaman. Siz bunu bir neçə dəfə eləsəz, bu bir texnikadır. Bəli, bəli. Bunu əslində bunu əlinizi sinənizə qoyanda onu artıq tam doğru hiss edə bilirsiniz. Biraz bizim kimi yeni başlayanlar üçün belə qoymaq lazımdır ki, hiss eləyin. Amma davamlı edəndə bu çox gözəl. Neçə dəfə etmək lazımdır bu nəfəs hərəkətini? Məsələn, səhər oyananda bunu etsəniz 10 saniyə, 12 saniyə və həyatınıza bunu daxil etmək lazımdır. Hər dəfə etmək lazımdır. Rəna xanımı heç yerə buraxmayacaq. Rəna xanım, bizlə bərabərsiniz, bir çayımızı için. Aysun da öyrədəcək ki, necə bağ, necə maşın, necə torpaq alıb. Hətta, yox, ev almışsan, bağ istəyirsən. Axırıncı yazdığın nə idi? Torpağı istəyirdim, istədiyim yerdən. O da ki, alındı, çox şükür. İndi onu tikmək qaldı. Hansı tərəfdədir? Mərdəkan, Loxanı, Bakı kəndləri? Heç biri. Bak- bura. Yox, deyənmərəm. Bildim təxmini haradır. Halal olsun sənə. Halal olsun. İndi birazdan Alo'da deyəcəm. Tamaşaçılarımız çox aktivdirlər hər zaman olduğu kimi. Bugün də sizin istəyinizlə dəvət etdiyim qonağı gözlətmirəm. Və mahnıları ilə sevilən Elçin, xoş gəldin. Məhərrəmov, buyur. Sizi ilk eşkimin şahidi dallar Bağban ay bağban bağa nigarım gelip Mən necə bağdan çıxım indicə yarım gelip Bağban ay bağban bağa nigarım gelip Mən necə bağdan çıxım indicə yarım Keçdi daşdan gəl gəl ayəman
təqdim elədim belə deyirəm. Milli bir maşraq təqdim maşraq. Elədim. Xoş gəldin. Təşəkkür edirəm. Əyləş ürəyin, hardan istəyir Elçin? Elçin ümumiyyətlə çox belə hit mahnılar yazır və onun mahnılarını bir çox məşhurlar, hansı məşhurlar oxuyur özü desin. O, saymaqla bitməz. Say da bir ikisinin adını say. Bax, tamaşaçılar bilsinlər. Bax, demirsən heç vaxt efirlərə gedərkən, amma demək lazımdır. Gönül xanım Kərimova, Asbəri xanım Dostəliyeva, Günay xanım İbrahimli, Damla xanım, Zeynəb Həsəni, Şəbnəm Qəhrəmanova, Türkan Vəlizadə, Aysun İsmailova, Rəqsanə xanım bizim ürəyimi salamlayırıq. Salamlayırıq. Buradan, mama harada deyir gəlmişkən? Moskvada. Moskvada nə vaxt gələcək? İnşallah bu ayın sonu, hə. Bu ayın sonu Allah qoysa gələcək. İnşallah gözləyirəm, dəvət eləyirəm onu, günaylı günə də gəlsin. Gəlin tamaşaçımıza alo deyək, bayaqdan da telefon xəttində gözləyir. Alo, bloknotla qələmi də xahiş eləyirəm, hazırlayın. Aysun bizə onu göstərəcək. Alo. Alo. Aycan. Alo. Günay xanım. Can, bugün məndən biraz kişi səsi çıxır, üzülür. Gözüm, sizi salamlayıram. Çox sağ olun, biz də sizi salamlayıram. Gözəl qonaqlarınız var. Çox sağ olun. Günay xanım, mən Lökbatandan zəng eləyirəm. Ay, nə yaxşı, doğma Lökbatan. Lökbatandan. Mən Zümrüdün Həkəri mamasıyam. Ay, nə gözəl. Müsiqi məktəbində bir yerdə oxumuşuz. Bəli, 9 nömrəli. Mənim illərdə siz rəfiqəlik eləmişsiniz onunla. Bəli, bəli. Cəhbar Qarayağlı oğladınız 9 nömrəli musiqi məktəbi. Ay, ürəyim sən mənim. Can. Mən sizin verişlərinizi izləyirik. Çox sağ olun. Çox gözəl bir iş aparırsınız. Çox gözəl. Çox təşəkkür edirəm. Aysun xanımı öpürəm. Aysun qızını öpürəm. Gəl salamat qucağına götürsün o şirin balamı. Can, qurban olaram. Çox sağ olun. Mən də sizi öpürəm. Allah uzun ömür, can sağlığı versin. Rəqsanə xanıma da salam deyin. Məşələ, sizləri çox sevirik. Mənim gözüm. Günay xanım. Aycan. Mənim Zümrüd qızımın ad günüdür. Yəqin yadınıza düşür də Zümrüd Mərhəcər. Bakılar. Yadıma düşdü. Buruqsaç qızlarıydı. Buruqsaç. Ay, sağ ol. Xırda-xırda Buruqsaç. Musiqi məktəbində. Allah xoşbəxt eləsin. Ailəlidirlərmi? Ailəlidirlərmi? Musiqi məktəbində bir yerdə oxumuşsunuz. Bəli, bəli, xatırladım. Piyanada. Bəli, bəli, mən fortepianoda təhsil almışam. İndi Zümrüd xanımı. Mənim Zümrüd qızımın sabah ad günüdür. Nə gözəl. Onu da atası Adil, anası Zər xanım, qardaşı Zaur, bacıları Həcər, Aybəniz, təbrik edir, gəlinləri xanım. Təbrik edir. Biz də təbriklərə qoşuluruq. Üç balası var, Allah onu xeyrin görsün, soyların görsün. Amin. Nəmanın, Kənanın, Mehribanın. Amin. Və mən istəyirəm, siz də bu təbriklərə qoşulasın. Mütləq, mütləq. Çox gözəl anılı qızlarıydı. Allah xoşbəxt eləsin. Balalarının xoş günlərini görsün inşallah. Biz, mən 7 il o məktəbdə təhsil almışam. Uşaqlar deyirlər ki, sən musiqi təhsil almışsan. Bəli, bu haqda çox danışmıram Elçin, amma qırmızı diplomdan bitirmişəm. Haranı bitirmişəmsə, əla qiymətlərini. Mən elə gəlir ki, məncə bir bəstəniz falan olmalıdır. Var, mən amma bilirsiniz necə, notla info eləməyi daha çox. Yəni, istənilən notu mənim qarşıma qoyun. O gün bir tort gətirmişlər, o gün deyəndə müsəlmanın o günü. Zarla Günaydına bir tort hazırlatmışdıq və onun üstündə notlar var idi. Burada var idi, çoxlu musiqiçilər də var idi, müğənnilər də var idi. Dedim, kim ifa eləyər bunu? Dedilər, yox, biz notla ifa eləmirik. Mən qoydum qarşıma onu notla, hə, notla ifa elədim. Tortun üstündəki not köməyimə çatdı. Maşallah. Hə, notla daha məndə rahat alınır. Təbrik eləyirik bütün doğum günü olanları və mən dedim, bloknotu hazırlasınlar, fikrim qalıb orada. Bloknotu gətirəcəyini və bütün sirrlərimi açdım. Elə qonağımız gətirsin də onu, zəhmət olmasa. Qoy qonağımız elə əlində onu gətirsin. Hə, gəl, gəl Yalçın, gəl, xoş gəldin, necəsən? Qırmızı qələm də gətirdin, ay, oğulsan, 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 çox sağ ol. Deməli, həm qırmızı, həm göy qələmimiz. Yalçın, xoş gəldin. Yalçın dəyərli insan, dəyərli jurnalist, bir çox xəbər saytlarının işlədicisi, rəhbəri və doğrudan da yaxşı insan. Mən də sizi salamlayıram, qonaqları salamlayıram. Çox sağ ol. Artıq səhv eləmirəmsə, üçüncü dəfədir bu verişdə. Üçüncü dəfədir bu verişdə qonağam. Bütün qonaqları salamlayıram. Xeyir uğur olsun. Sən çox olmalısan da. Yəni, bax, gətirdim belə bir boş bloknot, yeni bir bloknot. Bəli, yeni olmalı. Mikrofonu götür zəhmət olmasa. Bəli, yeni olmalıdır. Bax, yeni bir bloknotdur, baxa bilərsiniz. Siz məndən yaxşı bilərsiniz. Siz qatılar, ay sağ olun. Baxın, təptəzədir, təptəzə bir bloknotdur. Dediyim kimi, qırmızı göy qələm və indi. Belə deyim də, qırmızı qələm enerjidir, enerji deməkdir. Ən çox istədiyimiz şeyləri... Altılı xəttini çəkirik. Aha, qırmızı ilə və tarixə hər zaman qırmızı ilə yazıram. Tarix olaraq həmin günü yazırsan. Bugünü. Aha, bugün ayın neçəsidir? Misal üçün. Hansı günü görürsünüz?
5 iyun 05.06.2024. Hə, yazırıq misal üçün 05. Aha. Bugün yeri gəlmişkən Könül xanımın konsertidir. 5-i dedim yadıma düşdü. Axşam 8-də inşallah Könül Xasayevanın dəyərli sənətkarımızın konsertindəyik. Ana adlı canlı solo konserti. İnşallah yəqin ki bir çoxlarınız da orada olacaqsınız. Yalçın 100% orada olacaq. Gedəcək hamını çəkməyə, saytlara yerləşdirməyə. Götür mikrofonu. Biz də orada olacağıq inşallah. İnşallah xeyirli uğurlu olsun. Amin. Buyur. Hə. Tarixi qeyd edirik. Daha sonra bildiyimiz yəni qələmlə, ruçkayla. Yeni qoşulanlar üçün deyim ki, Aysun. Mən hələ baxa-baxa qalmışam. Görmə Aysun nə məsələdir? Aysun deyəndə nə etməsən bununla? Cümləni özün başla, özün davam elə. Mən ümumiyyətlə enerjiyə çox inanıram. Və bilirsiniz, mən düşünürəm ki, evrəndən nəyi istəyərsənsə, o da olar. Danışdığımız hər sözə fikir. Evren kainatdır. Bəli. Mən biraz türk sözlərini o qədər yaxşı. Artıq elə öyrəşmişəm, nə elə deyim? Kainat. Nə istəyərsənsə, o da olar. Hətta işlətdiyimiz sözlərə belə fikir verməliyik. Məsəl üçün, heç vaxt demək olmaz ki, ölüm səndən ötürü, məsəl üçün, bu yaxşı bir deyil. Mən məsəl üçün sevmirəm, deyim, sənin qadan alım, qurban olum. Bunları heç vaxt əvvəl çox işlədirdim. Kimsə deyirsə də artıq tərgizmək zamanıdır. İndi istifadə etmirəm, çünki doğrudan da ağızdan nə çıxırsa, o da olur. Misal üçün, bəzən nəsə düz getməyəndə, həmən əsasda biz xanımlar başlayırıq ki, bizim bəxtimiz var ki, misal üçün. Bax, onu çox xanımlar söylüyür. Mən bəxtim gətirməz. Ay, sağ olun. Onun məsələn, heç vaxt olmaz demək. Gətirər. Daha sonra əvvəl çox deyirdim ki, çox şükür indi bugünümə, əvvəl hər zaman deyirdim ki, mən necə bədbəxt insanam. Heç nə alınmır, heç nə belə olur, həmişə elə deyirdim. Və sonradan da artıq Niyə? Sən gül kimi valideynlərin, bacı qardaşların. Yox, söhbət ondan getmir ki, sən nəyəsə nail olmaq istəyirsən, baxırsan ki... Sevilməyin, hər kəs səni öz qızı kimi sevir. Mikrofon var. Üzr istəyirəm. Deməli, kimdənsə eşidirik və bunu təkrar edirik. Bəzən mən pasiyentləri qəbul edəndə, onların inanc sistemini yoxlayanda hər zaman deyirəm ki, mənə zəhmət olmasa siyahı təqdim edin ki, atadan, anadan, nənədən, babadan eşitdiyiniz, hər gün demək olar ki, eşitdiyimiz sözlər var ki, onlar bizim həyatımıza kodlaşma təqdim edir. Yəni, bizim həyatımız o sözlərlə kodlaşır. Məni bəxtim gətirmir və yaxud da ki, pul qaraya gün üçün lazımdır. Çox adam, çox ailədə bunu tətbiq edir və daha sonra övladının o finansal məsələləri doğru getməyəndə düşünürlər ki, mənim hər şeyim var, amma ruzi bərəkətim yoxdur. Pul qazanıram, amma pul bugün var, elə bil, sabah da yox olur, onun ruzusu məndə yoxdur. Və bunun tədricən biz işləyəndə görürük ki, onun bu pul məsələlərində, pul kodlaşdırılmasında hər hansı bir atadan, babadan aldığı bir kodlaşma var. Hətta mənim ətrafımda elə insanlar var, Rəna xanım. Maaş alırlar, deyir ki, maaş elə bir ki, mənim özümə qismət olmur, ruzu bərəkəti yoxdur. Demək ki, bunu demək olmaz. Dedikcə, Allah belə üstünə gəlir. Günah xanım, düşünürəm ki, bu məsələ xarakter məsələsi. İnsanın özgüvəni olanda hər şey deyir ki, məsələn, mən bacaracaq. Məsələn, mən bilirəm ki, Aysunla biz ailəvi dostuq. Özgüvəni də yaratmaq üçün. Məsələn, bilirəm ki, Aysun qarşısına bir məqsəd qoysun ki, bunu bacaracaq, bunu ötəsindən gələcək. Yəni, bunu bacaran adamdır. Amma elə insanlar var ki, yəni bu özgüvən yoxdur. Yəni bu özgüvəni sonradan ala bilməzsən. İnsan gərək özgüvəni vardır. Belə deyim, əgər öz üzərinizdə işləyəcəksinizsə, düşüncə tərzini hər zaman dəyişmək mümkündür. Bəs xarakter necə? Xarakter də seçimlərdən asılı olaraq dəyişir. Bir insan neqativdirsə, bütün gün neqativ? Yox, neqativdirsə, demək ki, onu o neqativdən çıxarda bilən bir mütəxəssis yoxdur. Mən hər zaman deyirəm ki, neqativ düşüncədə olan insanlar, həyatdan bezgin olan insanlar sadəcə onlara uzanan o əli görmək istəmirlər. Məsələ bundadır. Siz, mən məsəl üçün öz adıma danışıram, mən hər zaman faydalı olmağı sevirəm və neqativ düşüncəli insanı istər ictimaiyyətdə, istər nəqliyyatda, harada görsəm, mən çalışıram onun müəyyən şəkildə bir yardımım toxunsun. Ən azından bir 10 dəqiqə qəbul etmək istəməmə prosesi də belədir də. Yəni, siz təsəvvür edin ki, 26 yaşında insan, 30 yaşında insan artıq o neqativ düşüncə ilə ki, o kodlaşıb ailədən, yəni ata-ananın düşüncəsindən, valideynlər və s. Bu, siz onu 10 dəqiqəyə düzəldə bilməzsiniz, başa düşürsünüz. Və bircə onun istəyi lazımdır. Yəni, o istəyi əgər varsa, o insan o dediyiniz həm xarakteri düzəldir, həm həyat tərzini düzəldir, həm finansal bu pul məsələlərini düzəldir. Bəli, sizin kimi yanaşırdım, amma daha sonra sosial mediyada daha çox unfollow eləyirəm və daha görmürəm. Ev, maşın, bağ, torpaq.
məsələsini eləyəcək. Sadəcə o istədiklərini Keçəcəksən, ehtiyatlı ol sən Allah. Afşin Azəri təşəkkür edirəm. Salamlayıram burdan. Afşinin bəstəsidir. Bəli. Afşinin bəstələri o dəqiqə hiss olunur. Çox, sən də çox gözəl ifa eləmisən. Maşallah, bu ərəfədə də işlərin çox oldu. Mən ümumiyyətlə çalışmasam, bilirsən də, qala bilmərəm. Mən çox enerjili insanam deyə, çox həm də... Bu sənə anandan keçib, Rəqsənə xanım da elədi, o qədər enerjilidir. Təsəvvür elə evinə gedərsən, bir dəqiqəyə bir süfrə açar, bir nə bilim xəngər kəsər, bir yemək hazırlayar, o qədər sonuncu dəfə sizdə qonaq olanda xatırlayırsan da, bir dəqiqənin içində o qədər gözəl şeylər hazırladı ki. Bizdə, məsəl üçün, yoldaşım işdən çıxanda hər zaman deyir ki, məsəl üçün yemək hazırı, gəlirəm. Mən 15-20 dəqiqə yemək hazırlaya bilərəm, bişirə bilərəm, stolda aça bilərəm. Həmişə mənə deyir ki, gərək sənə bir dənə restoran açaq. Deyirəm, niyə? Deyirsən, çox tez hazırlayırsan da. Məsəl üçün, o bir saatin içində mən 3-4 cür yemək hazırlayıb, masanı hazırlaya bilərəm. Yəni, hər an evimə qonaq gələndə hazıram. Yəni, belə... Var həm evdarlığı var. Bu arada evdə də köməkçi falan yoxdur. Özün eləyirsən hər şeyi. Yəni, bu vəziyyətdə də özün eləyirsən hər şeyi. Özüm edirəm. Sadəcə həftədə bir dəfə xanım mənə kömək eləyir, paltarı türəməyə falan, ona görə. O da ki, indi yaydı, isti vurur. Hə, onu dözə bilmirəm. Hələ ki, vaxta var, inşallah. İki ayı qalıb. Nə vaxta kimi səni efirləyir?
efirlərdə, səhnələrdə görəcəyik? Bu vaxtı dəqiqləşdirirsinizmi? Həmişə. Mən efirsiz. Mən deyirəm də. İşim olmadan qala bilmərəm. Bu qızı görəcəksiniz inşallah. Sağ salamat qucağına al. Əsas olan odur. Amin, amin. Otağı filan hazırdır mı? Yəni, əslində yox. Artıq 2 aya qalır da, vaxt az qalır. Hə, hələ ki, Pərvi xanım mənə hələ ki icazə vermir otağı hazırlamağa. Aha. Deyir ki, tam 8 ay tamam olsun, ondan sonra hazırlıqlara başlayarsınız. İnşallah. Biz də ona görə hələ ki başlamamışıq, amma artıq fikrimdə var nə alacağım, nə eləyəcəm. Məsəl üçün mən istəyirəm biraz rozlu şeylər alım. Atası deyir, "Yox, ona olmaz pink şeylər geyindirmək." Nə bilim. Çəhrayı, adətən qız otaqları çəhrayı olur. Olmaz. Oğlan otaqları daha çox mavi, göyərəkdə olur. Bilirsiniz, yoldaşım buğabürcüdür, çox qısqancdır. İndidən qısqanır da. Niyə? Nə bilim. Aa, indi çatdı mənə. Hə, də qız uşağıdır, deyir cicili-bicili olmasın. Fotonu verə bilərsiniz. Uşaqlar soruşur, fotonu verə bilərik. Bəli, verə bilərsiniz. Sizin bərabər fotosesiyanız çox gözəl şəkillərdir. Səhv eləmirəmsə, bu Tariq Əliyevin doğum günündə çəkilən şəkillərdir. Aa, hə, Tolikində, hə, bəli, doğum günündə. Hansı ki, görə bilirikmi onu çəhrayı geyimdə? Həyat yoldaşı ilə bərabər, baxaq o bir şəkillərə. Bugün əslində sənə özüm də bir sürpriz hazırlamışam, bu bacarığını yoxlamaqdan ötürü. Aha, bu sənin fotosesiyalarındır. Bu mənimkilərdir, bunlar heç. Maşallah, geyimlərin çox gözəl olur. Mən Röyə xanıma təşəkkür edirəm buradan. Çox qəşəng. Bizim dəyəli sənətkarımız. Bax, bax, bu şəkilləri söylürəm. Hansı Röyə xanım? Ayxan, Röyə, bizim Röyə. Bizim Röyə, niyə? Geyimləri dəyişməyim səbəbkarı odur əslində. Necə oldu? Çox danışıb, dərdləşirik. O da mənə hər zaman məsləhətlər verir. Bunu belə elə geyin, belə geyin. Mən də çalışıram ki, hə, onun dediklərini əmələ yerinə gətirim. Sağ olsun, salamlayırıq buradan. Dünən biz də danışmışıq direkt bölməsində. Mən sadəliyiniz üçün çox təşəkkür edirəm. Röyə Ayxan bu vəziyyətdə olanda xatırlayırsınız. O fotosesiya konsertdə. Yox, konsert etdi. Mən oradaydım öz də konsertdə. Məkanla düşəndə mənim ürəyim elə döyünürdü. Ayağı yalın. Ayağı yalın. Və hündürlükdən, o cür hündürlükdən, yeləncə ilə düşdü aşağı. Bəli. Sən belə bir konsert eləmək fikrin yoxdur. Təxminən elə bu müddət idi onda da. Yox hələ ki. Düşünürəm ki, konsert mənim üçün tezdir. Hə, mən yalandan istəmirəm də ora pulla insanları doldurum və ya açıq qapı qoyum. Elə bir şey istəmirəm edim. Amma səni sevirlər, Aysun. Doğrudur, insanların içində çox şükür bugünə ki, sevilirəm. Mən də düşünürəm ki, bu sadəliyimdən, səmimiyyətimdən irəli gəlir. Həyat yoldaşın qısqancılığa qəbul eləmir. Baxıram da haralarasa gedirsiniz, istər istəməz. Tamaşaçı sevgisi bir başqa olur. Yaxınlaşıb bir şəkil çəkdirmək istəyirlər. Hə. Hətta elə olur ki, o gün biz Lənkərana getmişdik. Cənub bölgəmizdə, salamlayıram buradan bütün cənub bölgəmizi. İnanın, oturub bir stakan çay içə bilmədik, yemək yeyə bilmədik, amma mənəvi qidamız o qədər güclü oldu ki, nə yeməyə, nə çaya ehtiyac qalmadı. Hətta kənardan bizim yanımızda olan insanlar, Araz müəllim burdan salamlayıram, deyir ki, ay Allah, mən elə pis oldum, siz nə yediniz, nə içdiniz də, elə ancaq qalxdınız, şəkil çəkdirdiniz. Deyirik ki, Araz müəllim bizim mənəvi sevgi ilə onlar doydurdular. Mən o şey, onu yaşamasam, yəqin ki, depressiyaya düşərəm. O necə qarşılayır bunu? Çox yaxşı. Əksinə o tip şeylərdə qısqançlığı yoxdur. O şeyi daha əslində daha çox fəxr edir. Qürur duyur da. Bu gün həyat yoldaşının adı nədir? Ramil. Ramil el. Ramil bəy. Üzr istəyirəm. Həyat yoldaşınız bu vəziyyətdə də olsa mən onun əl bacarığını bilirəm. Gör kimin qızıdır. O maşallah Rəqsanə xanımı buradan salamlayırıq. Və bəzi məhsullar qoymuşam bura. Var kökü var, alma var, bibər var, soğan var, yumurta var. Yumurtamız qaynayıb. Yumurtamız qaynamayıb, amma gərək qaynayardı. Mən də onu qaynadaram, olsun, o birisi reklam blokunu da eləyərik. Göyərti var və burada konservləşdirilmiş qarğıdalı var. Mən bunlardan istəyəcəm ki, sən öz zövqünə uyğun olaraq bir salat hazırlayasan, amma indi yox, çünki gələnimiz var. Hə, tamam. Gedək onu qarşılaya. Və mən oradan çıxım. Yaxşı, sən oradan çıx, bura dərdə, hə, düz deyirsən. Sən Allah, sənə bir şey olmasın, mən səndən nigaranı. Rəqs eləyəndə də baxıram ki, qoy görüm, bir şey olmasın. Allah qorusun, bütün hamilə analarımız, hamilə xanımlarımız öz körpələrini sağ-salamat qucağına alsınlar. Bir də o xanımlarımız var ki, arzusundadılar ki, övladları olsun. Allah sizə tezliklə övlad qismət eləsin. Bax, o yuxusuz gecələrin dadını görəsiz. O bir belə çıqq eləyir uşaq ki, ayılırsınız, analıq instinkti var. Allah onu bütün istəyənlərə, bütün arzulayanlara nəsib eləsin. Övladlarımızı da Allah qorusun. Amin inşallah. Gələnimiz var. Aynur xanım gəlib. Bu nədir Aynur xanım? Gizli. Siz hələ görmürsünüz. Aynur xanım, siz bunu necə hazırlamışsınız?
İndi təsəvvür eləyirəm ki, nə qədər vaxtınız gedib. Əzizlərim, baxın, Aynur xanım xüsusi bir incəsənət növü ilə məşğul olur. Xoş gəlmişsiniz. Salamlayıram. Bunu hazırlamağa indi göstərəcəyi nə qədər müddət sərf eləmişsiniz? Bu 2 həftəyə yaxın müddət çəkib. Qeyri-adi bir şeydir. Yəni alışdığımız, gördüyümüz, bəlkə də bir çoxlarının evində olan bir şey deyil. Mən heç görməmişdim bax bu cür bir şey. Aynur xanımın sayəsində bu incəsənət növünü də tanıyacağıq, özü də bizə də hazırlayıb. Elçin, doğrudan da mahnıların çox sevilir. Yaxşı ki, özün oxumağa başladın. Mən bilirəm ki, sən əvvəlcə yalnız mahnılarını hədiyə verirdin və yaxud da yəni, xüsusi yazırdın, amma indi ortaq özünü verirsin. Əvvəllər, belə deyim, 2010 və 2015 arası sadəcə oxuyurdum. Sonra təsadüfən bir 2-3 mahnı yazdım və gördüm ki, tələbat çoxalır və oxumağı ikinci plana atdım, başladım yazmağa. Çox mədəni. Daha cazib gəldi ona görə. Etiraf edeyim də. Məncə də. Çünki sonra... popülarlıq bir başqadır. Gəlin elə bir tamaşaçımız var. Bərabər ona alo söyləyək. Alo. Alo. Elçin, gəlin siz də əyləşin zəhmət olmasa. Alo. Bizim dəftərimiz qaldı. Blatnotu hamı soruşur. Salam, salam. Necəsiz? Sağ olun. Siz necəsiz? Yaxşı olun. Qonaqlarınızı salamlayıram. Çox sağ olun. Aysun balamızı salamlayıram. Can, çox sağ olun. Mən də sizi salamlayıram. Təbrik edirəm. İnşallah sağ salamat bu gözəl balasın. Amin, amin. Amin inşallah. Ana hissini yaşayar.
Bugün benim 50 yaşım olur. Aa, doğum gününüzde. Ona göre doğum gününüzde. İsterdim konaklarınızdan siz de beni tebrik ediyorsunuz. Yürekten tebrik ederiz. Tebrik ederiz yürekten. Yürekten tebrik ederiz. Uzun sağlam ömür arzu ederim size. Allah can sağlığı versin size. Allah can sağlığı versin size. Uzun ömür. Hoş günler kısmetiniz olsun. İnşallah bu 50 yaş her mənada düşerli olsun size. Nene olmamsınız ki hala ki. Sesinizden bilinmir 50 yaşınız var. Yok, hala olmamışam. Yəqin ki, kismet. Allah kismet eləsin. Allah kismet eləsin. İnşallah. Uşaqlarımızı evləndirər. İki oğlum var, hələ evlənməyib. Oxuyurlar. Allah korusun. Magistratur oxuyurlar. Hoş günlərini görəsiniz. Əlbəttə, birinci təhsil, daha sonra evlənmək. Çünki evlənməyə hər zaman vaxt axmaq olur. Allah korusun sizi. Təbrik eləyirik. Sizin timsalınızda bütün doğum günü olanları təbrik eləyirik. Və zənglərinizi gözləyirik. 055-254-0106 qaynar xəttimiz aktivdir. Sağ olun, Üsrəm. Çox sağ olun. Çoxlu zənglər gəlir. Aysun xanıma, qonaqlarımıza çox gözəl dualar səsləndirirlər. Valla, doğrudan da verilişimizin tamaşaçıları bir ayrıdılar, bir başqadılar. Maşallah olsun. Çox təşəkkür edirəm hər birinə mən də. Kim ki o xoş niyyətlər, dualar ki edir, hər birinə minnətdaram. Çox təşəkkür edirəm. Gözümüzün qarşısında böyüdü Aysun. Mən xatırlayıram Aysun'un lap kiçik yaşlarını. O videoları verib onu kövrətmək istəmirəm. Çünki bu dəfə onun indi hal-hazırda... O zahurun işidir də, həmişə zahur verir. Yox, amma bu halında o heç vaxt eləməz, bilirsən. Bilirəm, heç var. Çünki sənin həssas məqamındır. Hə. Biz sənə daha diqqətlə yanaşırıq. Sən hətta yeriyəndə belə mən sənə baxıram ki, birdən ayaq, nəsə ola bilər, şiriyyatlar hamısı təzə. Yəni, nə yesən, sənə heç bir narahatçılıq verməyəcək. Aysun müğənniyə başlamamışdan qabaq, mənə sual verdi ki, Alça, səncə mən müğənni ola biləcəm? Birinci mahnısına qulaq asan kimi dedim Aysun, irəli. Çünki Aysunda bir xarakter var, yəni ulduzdan nə lazımdırsa onların hamısı Aysunda var. Məncə o istədiyini əldə eləyən bir xanımdır. Yağmurda da var. Bax, digər bacısında yağmurda da var. Yağmurda vəziyyət necədir? O da... Yaxşı, o Moskvadadır. Onun tərzi tamam başqadır. Mən onu görəndə tanımamışdım. Yağmur da prinsipialdır, istədiyinə nail olandı. Bax, prinsipial demişkən, indi bu məsələni də açıqlayacaq. Təzə bloknot da aldıq. Qırmızı qələm, mavi qələm. Tamaşaçılar deyir ki, artıq hazırlayıb qoymuşuq. Nə məsələdir? Günay, açıqlayın. İndi açıqlayacağam, amma bir məsələmiz yarım qaldı. Gedirəm Aynur xanımımızın yanına. Aynur xanım incəsənətin xüsusi bir növü string artla məşğuldur. Əslində, bu sahə göründüyü kimi asan deyil. Bəli, mikrofonu yaxın saxlayın. Mən bunu göstərəcəm ki, nədir? Aha. String art filoqrafiya sahəsinin bir növüdür. Filoqrafiya özü Şərqdə 17-ci əsrdə meydana gəlmişdir və bütün dünyaya geniş yayılmışdır. String art filoqrafiyanın yeni bir növüdür, müasir bir növüdür. Neçə ildir məşğulsunuz siz bu incəsənətdə? Yeni başlamışam. Yeni başlamışam. Azərbaycanda amma bacarıqlısınız. Qonaqlarımızdan da rica eləyirəm. Zəhmət olmasa baxın. Çevirirəm, görün, oxşada bilirsinizmi? Hələ sizə göstərirəm, tamaşaçılarımız indi görəcək. Mikrofonu götürün. Bənzədə bilirmi? Eynən. Həqiqətən, yəni, çox gözəl. Çox baxın, çox əziyyətli, artıq çevirdim tam olaraq. Baxın, kölgə şəklində və bütün bax, bu mismarların arası ilə. Gör, neçə dəfə bunu aparıb gətirib var. Ki, təxminən nə qədər vaxtınızı aldı, söylədi? İki həftəyə yaxın, bəli. 3000 metrə yaxın sapdan istifadə olunur. 3000 metrə yaxın bəli. Sap. İndi hazırlayacağınız nədir? Bu, adi geometrik şəkil olacaq. Portretə vaxt çatmayacaq deyə belə bir şey çəkmək istəyir. Təbii ki, həftə bəli. Vaxtınızı alırsa, baxın, daha qalın bu toxuculuq sapı ilə etdiniz adi bunu. Sapdır, bəli. Müxtəlif yəni saplardan istifadə edirsiniz. Bəli. Əllərinizə sağlıq. Çox sağ olun. Səhifəniz necə gedir? String art Aynur. String art Aynur. Mən təşəkkür eləyirəm Aynur xanıma. Xahiş eləyirəm, kəsməyin. String art Aynur. Çox qəşəngdir, doğrudan da. Və əsl bizim bir şəklimiz var. Bir doğum günündə çəkilib. Məncə onu yaratmışsınız. Bəli, bəli. Çoxdan olan bir şəkildir. Xatırlayıram, mən sarı paltardaydım. Mən göz yaddaşım yaxşıdır. Ona görə bax, xatırlayıram bunu. Eynən, gözlərimizi görün necə yaradıb. Bilmirəm, televizordan elə görsənir uşaqlar. Sevinç xanım, görsənir mi tam olaraq bizim şəklimiz? Yəni, yaxından da görünür, çox belə qəribə bir işdir. Bəli. Halal olsun sizə. Çox sağ olun. Necə həvəsləndiniz bu işə başladınız? Mən özüm ixtisasım rəsm müəlliməsidir. Ailə Tədris və İnkişaf Mərkəzində çalışıram. Orada Vidadi müəllim mənim müəllimim olub. Çox sağ olsun. Sağ olsun. Bəli, o öyrədi mənə bu sahəni. Mənə yaxın olduğu üçün daha... Qazanc var mı bu sahədə? Bəli, var. Bir xanım kimi qazana bilirsiniz. Bəli, bəli. Özünüz müstəqil olaraq.
öz ayaqlarının üstündə. Baxın, əziyyət çəkərək də insanlar pul qazana bilirlər və bu böyük bir əziyyətdir. Mən sizə təşəkkür edirəm. Çox sağ olun. Yəni bu hədiyyəni bizə verdiyiniz üçün. Bax bu tərzdə bir şey olanda, yəni belə bir şey hazırlayanda təxminən nə qədər məbləğ tutur? 400 azeyinə yaxın. Bu ölçüdə 400 azeyinə yaxın. Bundan kiçikləri də olur, bundan böyük də olur. 400 azeyinə yaxın bir məbləğ. Amma mən düşünürəm ki, hətta bu belə sizin işiniz üçün azdır. Çünki böyük bir əziyyətdir. Mən görürəm burada siz necə əziyyət çəkmişsiniz. Halal olsun sizə. Bəyinizə sevindim çox. Sonda baxacam da əl işinizə. Sizi narahat eləməyin. Buyurun. Aysun, məncə vaxtdır. Elə görək. Canım mənim. Əslində, mən bunu belə etmirəm. Hər gün səhər yuxudan oyanandan sonra birinci işim güzgüdə özümə xoş sözlər demək olur. Hər zaman güzgüdə baxıb deyirəm ki, mən çox gözələm, mən çox xoşbəxtəm, yoldaşımla ailəm çox gözəl davam edir. Hər zaman bu tip sözlər deyirəm. Daha sonra... Yoldaşın qıraqdan baxıb demir ki, bu qız neyinir güzgüdə baxıb özümə danışır. Yox, o işdə olur. Yox. Durub yola salmırsan həyat yoldaşını işə. Təbii ki, səhər saat 9-da uyanıram. O səhər yeməyə falan hamısı yerində. Süfrə hazırlayırsan. Mütləq. Elə şeyim olar. Maşallah. Hə. Daha sonra mən relaks bir musiqi açıram. Meditasiya musiqisi. Aha, bəli. Qutda var, sizdə qoya bilərsiniz. Və artıq köklənirəm istədiyim şeylərə. Məqsədlərə, hə. Yəni, sadəcə götürüm, hə, tez-tez belə yazım, onu etmirəm. Onu yaşayıram, təsəvvür edirəm. Bu son günlər sənin məqsədin nədir? Aysunun növbəti məqsədi? Onu demək olmaz. No, olanda deyəcəyim. Doğrudan. Yəni, gələk baş tutsun sonra. Mütləq. Bəs nə baş tutub bunun sayəsində? Evimi almışam istədiyim yerdən, maşınımı istədiyim yerdən. Həmin evdə yaşayırsınız indi? Yox, hələ ki, ora təmirə heç bizə verilməyib. İnşallah, avqustun sonu təmirə verəcəklər ki, təmirə başlaya bilək. Bina hələ bitməyib çünki. İndi qaldığın ev yəqin ki, həyat yoldaşının evidir. Bəli, bəli. Kiraya qalmırsınız. Yox. Bəs, amma bu yəqin sənin aldığın ev daha böyükdür ki, ora köçmək istəyirsiniz. Ora köçməyəcəm. Oranı qızıma görə almışam. İndidən, sağ-salamlar. Amin, inşallah. Yəqin ki, indi bu müddətdə kiraya verəcəksiniz həmin evi. Bəli, təmir edib kiraya verəcəm. İnşallah. Maşallah. Hə, maşallah. Onu da düşünür ki, yəni gəlir gəlsin. Təbii ki, Allah bərəkət versin. Amin, mən istəmirəm. Mən ümumiyyətlə, bilirsiniz, istəyirəm ki, mənim övladım çox yaxşı şərtlərdə, şəraitdə yaşasın. O evi də bu dəqiqə remont edib kirayə vermə məqsədim də odur ki, uşağın adına hesab açılsın və o ödəniş uşaq böyüyənə qədər yığılsın orada. İşdir də, yəni, hər şey ola bilər, həyatdır. İstəyirəm onun qarantiyası olsun. Sən ümumiyyətlə ağıllı qızsan. Hə, barədə, hə. Bir oğlaq bircə olaraq. Bədxərc deyil, bir oğlaq bircə olaraq. Bir oğlaq bircə olaraq çox yığımcılı insan. Mən xatırlayıram, hətta sən bir dəfə bizdə idi, səhv eləmirəmsə, söyləmişdin ki, mən əgər 300 manat qazanıramsa, onun mütləq böyük bir qismini kənara atacam, çox xırda bir az qismini xərcləyəcəm. Bəli. Yəni, deyir, günah qazanmayandadır da, yəni hər şey insanın özündən asılıdır. Bəli, özündən asılıdır. Hətta bu halı ilə səhnələrə çıxarırsın. Bilirsiniz necə, əslində ehtiyacım yoxdur ona, çünki mən maşallah çox şükür yoldaşım var, amma... Yoldaşım bir qadağa qoymur ki, bununla bağlı ki, məsələn. Yox, biraz deyinir açığı, nə yalan deyim. Misal üçün, iyul-avqust iş götürməyi ümumiyyətlə qoymur. Biraz deyinirdi, amma mən də başa düşürdə ən azından, mən hər gün evdə otura biləcək insan deyiləm, yəni depresiyaya düşərəm. Mən ümumiyyətlə işləməsəm, pul qazanmasam, depresiyaya düşərəm. Yəni, mən işsiz otura bilmərəm heç vaxt. Həm də ki, bu enerjini harasa çıxarmalıdır. Mütləq. Bu qız harasa çıxarmalıdır. Düşünün, iş olmayan dönəmdə, bilirsiniz, may ayı zəif ay olur bizim camiyədə. Toylar olunur, demək olar ki, az olur. Zəif ay olur, o enerjini çıxarmaq üçün mən hər gün pəncərə silirdim, ev yığışdırırdım. Halal olsun sənə. Bu qız məni bugün elə təəccübləndirməyə davam edir. Amma nə qədər də yığışdırsa Rəqsanəyə çata bilməz. Rəqsanə dayanmır. Təsəvvür edin, mən bir ay Moskvada qaldım da. Bu adam dayanmadı. Təsəvvür edin, saat 9-da toydadır, axşam. Moskvada onlarda qalırdı. Onlarda qalırdı, bir ay oldu. Rəqsanə xanım necə qonaqpərvərdir? Köçək də sizə onda. Sənədə dayanmaq söhbəti yoxdur, yəni yığışdırsın. Olur, qonaq deyir, bir-iki gün olandan sonra ev yəlsə artıq deyir ki, üçüncü gündən sonra bir getsəydi. Biz də qonaq gedəndə ağlamağa başlayırız, örgəşirik yax ona. Bir ay qaldın axıra kimi. Necə yola saldılar sənə, mənə maraqlıdır. Qapını açdılar ki, Yalçın, sağ ol, get. Yox,
əksinə, əksinə. Ümumiyyətlə biz çox tez örgəşirik də. O adam bizdə 2 gündən artıq qaldısa. Məsələn, kimsə də işdən çıxırsa, misal üçün bizdən, kövrəlirəm. Pis oluram, öyrəşirsən. Amma münasibəti kəsmirik heç vaxt. Heç vaxt münasibətdə kəsmirik. Həmişə danışırıq. Çünki bir-iki axır əvvəl fırlanıb qayıdıb gələcək orası. Mən orada qalmağımdan danışıram. Deməli, evlərində nə qədər işçi olsa da, gedirsən, mütləq Rəqsanə xanım süfrəni açmalıdır, mütləq o yemək hazırlamalıdır. Yeri gəlmişkən, qonaqlarımızın qarşısında çay görürsünüz. Mən də qoy biraz özümü tərifləyim də. Mən də qəşən çay dəmləyirəm. Bu şəhərdən sözü olmasın. Elə bilim deyəcək, bunamış özümü düşünmüşəm. Coşkunlar, Rafaelə. Bax, elə burada hazırladığımız yumurtamız da qaynadı. Qoy, onu da söndürüm. Güya onu hazırlayırdıq. Yəqin ki, bilmirəm, yetişdirsək hazırlayacaq. Və bir xəbərim var sizə. Tələsin. Çempion zikirli çayları artıq bitmək üzrədir. Marketlərə gedərkən mütləq həmin o çaylardan seçin ki, həm də çempion sizi sevindirsin. Çay sevərlər 30 ildən çoxdur. Eyni dad, eyni keyfiyyətlə çempion çaylarını seçir. Doğrudan da gözəldir. Bir BT şirkətinin məhsuludur. Və yarım kiloqramlıq çempion çayı alıb qapağın altındakı kodu 4555-ə göndərəcək. Sizsə, o zaman 10 dəqiqə danışıq qazanacaqsınız. Yox, əgər 250 qramlıq çempion çayı alıb qapağın altındakı kodu 4555-ə göndərəcəksinizsə, o zaman 5 dəqiqə danışıq qazanacaqsınız. Daha çox çay, daha çox danışıq dəqiqəsi deməkdir. Azərsel və Baxsel abunəçiləri üçün keçərlidir. Mən də bütün qonaqlarımız üçün çempion çayı dəmləyirəm. Bax, bu reklam arasında da dəmlədim yeni-yeni və bax, hal-hazırda qarşılarında çempion çayı. İçə-içə, Rəhnə xanım, necədir? Mikrofonu götürün zəhmət olmasa. Çox gözəl dadı var, mən də evdə istifadə edirəm və mən hər zaman Günay xanım sizə qeyd edim ki, çayın rənginə çox fikir verirəm. Bəli, çempionu dəmləyəndə horuz quyruğu rəngi olur, əsl. Bəli, rəngi çox gözəl olur çempion çayın. Və Rəhnə xanımın aurası da çox gözəldir. Çox sağ olun. Bugün evimizə bir ayrı aura gətirdi, hələ danışacaq, çünki çox faydalı qonaqdır. Aynur xanım artıq demək olar ki, yekunlaşdırır və mən elə qarşınızda olmuşkən fürsətdən istifadə edeyim. Las Vegas mağazalar şəbəkəsinə təşəkkür edeyim. Çünki hər gün qarşınıza çıxarkən gözəl görünməyə çalışır. İndi bilmirəm nə dərəcədə alınır ya yox, amma biri-birindən gözəl dəstlər, gözəl geyimlər, gözəl yay kolleksiyası ilə Las Vegas xanımları sevindirir. Özü də onu qeyd eləməliyəm, hər ölçüdə xanımlar müraciət edə bilərlər. Buyurun, siz də sizə yaxın olan Las Vegas-ı seçin, bu kostyumu da soruşun. Elə bu da həmin mağazadandır. Köynəyi də çox maraqlıdır. Sadəcə mən pencək qismində geyinmişəm deyə. Çox qəşəngdir. Göstərmirəm o tərəflərini. Qəşəngdir. Çox maraqlıdır. Mütləq mağazaya yollanın. Mən deyirəm ki, bizim nə qədər vaxtımız var? Mənə söyləyin bir dənə. Hə, onu hamı soruşur. Zəhmət olmasa vaxtı mənə söyləyin. Mən görüm, çatdırsaq onu eləyək, çatdırmasaq onu eləyək. İstəyirəm hər şeyi çatdıraq. Sevinç xanım. Bunu qısa konkret deyim ki, aha, onda elə bunu eləyirik hal-hazırda, çünki tamaşaçılarımız həddindən artıq zəng vururlar ki, biz də ev istəyirik, biz də maşın istəyirik, biz də bağ istəyirik, necə eləyək? Demək, necə, Rəna xanım? Günay xanım, mən belə bir şey qeyd edeyim, kainatda hər şey istəkdən başlayır. Aha. Əgər bir şey istəyirsinizsə, demək ki, ona o potensial sizdə var və o sizə gələcək. Buradan qısa konkret demək istəyirəm. Xanımlar və bəylər, hər gün bir dənə bloknot götürürsünüz, yəni dəftər götürürsünüz. Təzə olmalıdır. Təzə, içində nə isə olub cırım, təzəsini, elə olmalıdır. Cızıq filan olmalı deyil. Təzə bir dəftər, qırmızı qələm, mavi qələm götürdünüz. Yazırsınız ora qırmızı ilə həmən günün tarixini. Daha sonra nəyi ki çox ürəkdən istəyirsiniz, onu qırmızı qələmlə qeyd edirsiniz. Altdan belə xəttə çəkə bilərsiniz. Nəyi ki istəyirsiniz, yəni daha tez olmağını istəyirsinizsə, qırmızı qələmlə yazırsınız. Və mütləq şəkildə relaks bir musiqi açın, istədiyiniz o xəyalları gözünüzü bağlayın, təsəvvür edin, yaşayın. Daha sonra burada artıq o olubmuş kimi qeyd edin. Hansı ki, misal üçün yazırsınız ki, mən... Misal üçün, istəyirdim Varovskidə evim olsun, evim oldu. Bunun üçün kainata minnətdaram. Çox bahadır orada torpaq. Misal üçün də... Mən dedim, artıq qarşısını aldım, məndə olmayacaq orada. Hə, misal üçün... Deməyin, siz deməyin. Hə, onu heç vaxt deməyin, yox. Nəyə ki istəyirsinizsə, onu artıq olubmuş kimi yazıb, daha sonra da minnətdarlığınızı bildirməlisiniz. Kainata və yaradana təşəkkürünüzü bildirməlisiniz. Yaz, bu qədər. Mənim Varovskidə bağım var. Əziz saytlar, siz də qoyarsınız ki, Aysun Varov, deyə-deyə yaz. Mən əslində oranı bəyənmirəm, mənim öz yerim çox bahalıdır. Hardan almışsan, de görə. Deyənmərəm. Torpaq almışam. Deməyin. Elçin deyir demə. Elçin deyir demə, sonra... Elçin deyir mikrofonu. Demə, çünki göz deyə bilər. Hə, demə.
Elçin gidip bilir, görürler. Elçin aparıp göstermişsin. Yok, ben görmemişim ama bilirim. Yaxşı, neçə sotdu onu da? 12. 12. Yəqin ki, orada bağ tikməyə fikrim var. Yox, çıxa saxlayacaq. Özün tək tikib, özümün bağıdır demək istəyirsən, yoxsa həyat yoldaşınla bərabər tikəcəksin? Biz ümumiyyətlə hər bir şeyi bərabər edirik. Biz çox güclü bir ailəyik və hər bir şeyi əl-ələ verib edirik. O zaman daha tez olur. Ailə büdcəniz birdir. Birdir, yəni bir yerə gedir pullar. Təbii ki. Təbii, ailə deyirsiniz də, yəni ailə desə, yoxsa onunki ayrı, mənimki ayrı, elə şey olmaz ki. Bəs kim nəzarət eləyir? Məsələn, o gətirir, sizə verir, yoxsa... O gətirib mənə verir, çünki mən yığımcılam, amma o yox. O xəşdiyəndir. Bədxərcdir. Çox. Mən olmasam, oh! Amma çox bəyəndim o fotosesiyanızı, xüsusən o çəhrayı qeyimdə olan fotosesiyanı. Əminəm, bədxərcdirsə, tez-tez səni hədiyələrlə sevindirir. Elə dör əslində. Torbada bir şey var. Elə dör, niyə deyim? Çünki belə bir xasiyyətli adamdır ki, o heç vaxtı nəyisə getsin, alsın, bunu aparım, o elə şey yoxdur. Mən nəyisə görüb bəyənərəmsə, misal üçün yanında nəyəsə baxıram, deyək ki, deyirəm, anə geçəngdir, at alaram. Və ya karta pul atacaq, ya deyəcək, evdəki puldan götür, gedə onu al. Hə, konkret insandı. O uşaq deyil də, yəni o. Buğa bürcüdür. Vəkil adam da konkret olmalıdır. O heç də vəkildir, onu hər kəs bilir. Amma neçə yaş fərqiniz var aranızda? 10 yaş. 10 yaş. Normaldır əslində. Xüsusiyyəti. Davam edin, Rəna xanım, siz də danışa bilərsiniz. Çünki bu sizin sferadır. Mən bir şey qeyd eləmək istəyirəm sizin sözünüzün üzərinə. Deməli, Nikola Tesla hər kəs tanıyır, tanımayanlar da araşdıra bilər. Belə bir deyimi var onun. Yəni, kainata bir frekans dalğası olaraq baxmalısınız. Ona görə də düşüncələrimiz hər zaman bir frekans yaradır və o frekans kainatda olan istiqamətdə hər bir prosesin istiqamətini bizə yönləndirir. Əgər biz niyyətimizdə, istəyimizdə bir ev planlaşdırırıqsa və onu görürüksə, məsələn, konkret olaraq deməlisiniz ki, harada, hansı hissədə, neçə otaqlı, neçə kvadrat... Sanki fikrinizdə canlandırmaq mütləqdir. Yəni, evin içindən tutmuş, meybirindən tutmuş əşyalarını. Hər bir istəkdə insanın öz məntiqinə uyğun olmalıdır. Məsələn, kimsə qırmızı rəngdə, belə deyim də, avtomobil sevirsə, onu qırmızı rəngdə təsəvvür eləməlidir və mənim hətta əlavəm də olur. Mən hər zaman deyirəm ki, salonun içində oturmaq, o maşının iyini hiss etmək, əslində, frekans dediyimiz bir şey bizim hissimizdən yaranır. Necə biz xoşbəxt oluruq? Məsələn, mən xoşbəxtəm deyəndə heç kim içində bir mənfi enerji hiss edə bilməz. Hər kəs sevgi haqqında düşünəndə heç kəs negativ bir düşüncə içərisində ola bilməz. Sevdiyi insan haqqında düşünəndə, anası haqqında düşünəndə, yəni müəyyən bir istiqamətlər var ki, o hissi biz düşünəndə, o hisslə yol alırıq. Biz burada dedik ki, insanlar istəsinlər, nə istəyəcəksə o olacaq. Yaxşı bir şey istəmək lazımdır. İnsanlar məntiq olaraq istəsinlər. Məntiq nə istəyir? Məsələn, tox ki, aylıq 300 manat maaş alıramsa, 300 min niyə verəcək? Mən üzr istəyirəm, baxın, burada bir məsələ var. Heç vaxt istəyimizi çərçivəyə salmamalıyıq. Və bugün siz əgər deyirsinizsə ki, mənim maaşım bu qədərdir, mən ancaq bu qədərli bir şey ala bilərəm, demək ki, sizin həyatınızda bir çərçivə yaranır. Amma mən qeyd edirəm ki, kainat sonsuzdur. Kainat limitsizdir. Üzr istəyirəm, hər şey düşüncədən başlayır. Və bugünkü gündə biz pula, qazanca hazır olmalıyıq. Mən bugün sizə desəm ki, belə deyək, heç mən demirəm, kainat sizə bir istiqamət yaratdı, siz 1 milyon qazandınız. Siz 1 milyonu nəyə xəşləyəcəksiniz, 20 saniyə mənə deyə bilərsiniz. Mən realist adamam, 1 milyon. Yox, baxın, görürsünüz, yenə sizi düşüncə mani olur, amma bu düşüncədən çıxmaq hər zaman mümkündür. Mən xəyalpərəst deyirəm, kainata hər zaman açıq olmaq lazımdır və siz buradan çıxanda sizi hansı şans bəkləyir, onu da deyə bilməzsiniz. Yəni, ona görə də düşüncəni çox aktiv tutmaq lazımdır. Yenə də qeyd edirəm, biz sonsuz bir kainatda yaşayırıq və bu kainat sonsuzdur, orada da limit yoxdur. Yəni, siz özünüzü əgər çərçivəliyirsinizsə, deməli, bu çərçivə sizə aid. Rəna xan, özünüzdə sınamısınızmı bunu? Bəli, mən qeyd edəyim sizə ki, tamam, mən sizə qeyd edəyim ki, mən 360 dərəcə həyatımı düşüncə tərzi ilə dəyişdirmişəm və bunu mənim ətrafım daha yaxşı bilir. Ən böyük dəyişiklik, bir sual verəcəm. Bax, bu düşüncə tərzi ilə ən böyük dəyişiklik nə olub həyatınızda? Ən böyük dəyişiklik mənim işimlə əlaqəli olub. Yəni, mən özümün düşüncə tərzimlə, öz enerji frekansımla
frekansımı dəyişmişəm. Ki bu enerji frekansı da mənə lazım olan istiqamətdə mənə yardım edir. Mən qeyd elədim bayaq. Məsələn, Aygün xanımdan görüşünüz. Aygün xanımın, Aygün Kazımovanın motivator olmağını. Bu yenə də kainata bağlı bir məsələ idi ki, bizi kainat oluşturdu. Onu arzulamışdınızmı yoxsa? Yox, o ola bilsin hər hansı bir kainatda bizim görüşümüz olmalı idi. Bəli, niyə də hər kəs istəyər ki, Aygün xanımı da buradan salamlayırıq, onu çox sevirik. Yəni, düşünürəm ki, hər kəsin arzusu olar, böyük bir xalq artisti ilə bərabər olsun, addımlasın. Bunu arzu etməkdən də əlavə, buna hazır olmaq lazımdır. Mən hər zaman deyirəm, baxın, arzu qeyd edirsiniz, o arzuya siz hazır mısınız? Yəni, mən o arzuya hazır, mən bugün avtomobil istəyirəm, mən o avtomobili idarə edə bilirəmmi? Və yaxud da ki, dediyiniz məsələyə qayıdıram. Tutalım, deyək ki, bir imkan yarandı, 1 milyon əldə etdiniz, bu milyonu xərcləməyə mən hazıram mı? Mən sizə qeyd edeyim, biz belə bir praktika keçmişik. Xəyalpərəst olmaq lazım, yoxsa realist olmaq lazımdır? Yox, mən sizə qeyd edeyim ki, xəyalpərəstlə realın bura adiyyatı yoxdur. Mən sadəcə kainatda... O xəyalları eləyə bilmirəm ki, mən... Baxın, siz xəyalınızı da qısıtlayırsınız. Rəna xanım, sizə üzr istəyirəm. Mən o sualı əbəs yerə vermədim. Çünki mənim həyatımda, mən bu haqda çox mütahilə eləmişəm. Və bunu özümdə sınamağa qərara aldım, dediyiniz kimi. Eynən arzuladığım və səsləndirdiyim özdə o qədər qısa müddətdə baş verdi ki, həmin hadisə heç gözlənilmirdi. Heç belə deyim də, onun nə izi tozu yox idi və mən onu söyləyərək xarici ölkədən həmin o şey mənim üçün gəldi. Hansı mən də adını çəkə bilmirəm. Çox böyük bir məsələ idi. Yəni, mənim üçün çox böyük bir məsələ idi. Ola bilər kim üçün kiçik məsələ olsun. Mənim həyatımın, belə deyim də, növbəti istiqamətdə getməsində o mütləq olmalıydı. Və mən onu, dediyiniz kimi, səsləndirdim olmuş halda bir neçə gün. Bir neçə gündən sonra bu artıq baş verdi. Və bir şey səsləndirmək və unutmaq lazımdır. Mən belə deyim də, artıq olmuş bir şey yazdım. Çünki istədiyim bir şeyi indi səsləndirsəm. Oxuya bilərəm mi? Vaxtımız azdır. Amma qısa konkret yazmışam. Deməli, bugün sevib nə deyim? İstirsən sən özünü oxu. Bugün sentyabrın 28-idir və mən Heydər Əliyev prospektində çox sevdiyim və istədiyim üç otaqlı evi aldım. Hündür pəncərəli mənzərəmlə baxıb çayımı içirəm. Evimin içi tam xəyalımdakı kimidir. Bəmbəyaz divarlar, lakşiri mebillərlə doludur. Bunun üçün kainətə və yaradana minnətdarlığımı bildirirəm. Deməli, bunu yazdın və bu ev artıq səndədir. Bəli. Bu ev artıq Aysunda da, bu bir arzu deyil. Bu artıq reallaşmış bir şeydir, buna inanın. İndi bilmirəm də kim inanacaq ya yox, amma ki, mən də sınanmışam, məndə də alınıb. Bilmirəm, indi bəlkə də yalçın kimi siz qəbul eləməyəcəksiniz bunu, amma Aysunun həyatında bu böyük bir dönüş oldu. Çox böyük rol oynayıb. Mən sizinlə söhbətdən doymadım. Mən sizə təşəkkür edirəm. Aynur xanım da artıq işini yekunlaşdırır. Aysun ifa eləyə-eləyə onu görəcək. Tamaşaçılarla da sağollaşırıq. Sabah da çox maraqlı qonaqlarla qarşınızda olacaq. Gedim görüm Aynur xanımda vəziyyət necədir.